benden, kebap sizden. Oh my gosh. Kata pleka ahanga. Akif İslamzade siz okuduğunuz tercih okuya bilər. So, aydındır. Ne verə bilərsən? Nə əlaqə, yani başa düşmədim. Mənim ki yemək yeyir. Balali ilə duet oxuya bilərsiniz. Balali Ağbaşqa qayır. Əlbəttə. Mən sizə bir nahar təklif eləsəm. What? Sizcə sizin səsinin seçimi yoxdur. Yox, oxuya bilmərəm. Aygün Kazımova kimi bir sənətkarın olduğu səhnədə siz doğrudan da özünüzü best hesab edirsiniz. Aygün Kazımovanın his sevgisini hamı bilir ki, dəfələrlə bunu efirdə də deyib. Bu dövrün Hiss. Belə zarafat eləyə, özünü necə hiss edirsən? Yoxsa lazımdır? Bəli. Love, love. Hey, yo. Zarafat bir yana. Bu şənbə saat 20-də Xəzərdə. Baş sponsor Premium Bank. Xüsusi sponsorlar Bizon, Montana Restoranı, Abşeron Ticaret Mərkəzi.